Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar, Universitet Televiziyasının efirində xəbərlərdir. Naxçıvan Dövlət Universitetində Heydər Əliyev Lektoriyasının 225-ci məşğələsi 17 noyabr Milli Dirçəliş gününə həsr olunub. Lektoriyanı giriş sözü ilə açan Universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhrəmov, xalqın istiqlal mücadiləsinin əsas mərhələlərindən biri olan 17 noyabr Milli Dirçəliş gününün Azərbaycanın müstəqilliyinin bərpa olunmasında tarixi rol oynadığını qeyd edib. Bu günün tarixinin 1988-ci ilin 17 noyabrında başlayan meydan hərəkatı ilə bağlı olduğu vurğulanıb. Rektor bildirib ki, mənəvi əsaslarını və başlanğıcını 20-ci əsrin 60-cı illərindən götürən bu tarix, sonralar Ulu Öndər Heydər Əliyevin siyasi uzaqgörənliyi və müdrikliyi ilə məs xarakter alıb müstəqil Azərbaycan müasir inkişaf yoluna qədəm qoyub. Ümumi Tarix Kafedrasının müdiri, tarix üzrə fəlsəfə doktoru Dosent Ələkbər Cabbarlı 17 noyabr Milli Oyanış Milli Özünü Dərkdir mövzusunda çıxışında Milli Dirçəliş gününün 1988-ci ilin noyabr-dekabr aylarında Bakıda Azadlıq Meydanında başlayan Milli Azadlıq Hərəkatı mitinqləri ilə bağlı olduğunu qeyd edib. 17 gün aramsız davam edən milyonlarla insanın qatıldığı bu aksiyanın keçmiş SSR-də ən iri miqyaslı etiraz aksiyası olduğu vurğulanıb. Bildirilib ki, 17 günlük meydan hərəkatı Azərbaycan müstəqilliyinin bərpasında mühüm mərhələ kimi tarixə həkk olunub. Diqqətə çatdırılıb ki, Ulu Öndər Heydər Əliyevin sədrliyi ilə keçirilən tarixi sessiyada Azərbaycan Xalq Cümhuriyyətinin üçrəngli bayrağının bərpa olunması barədə qərar çıxaran sessiya, onun dövlət bayrağı kimi qəbul edilməsi ilə əlaqədar Azərbaycanın Ali Soveti qarşısında vəsadət qaldırıb. Beləliklə, milli dirçəlişdən milli tərəqqiyə doğru uzanan tarixi yolun başlanğıcı qoyulub. Badəm Məmmədova, Fərid Əliyev, Yunis Allahverdiyev, UTV Xəbər. Bayrağım, gürurum, mənliyim adlı yaradıcılıq müsabiqəsinin yekun vurulub. Müsabiqədə fərqlənən tələbələrin mükafatlandırılması mərasimində çıxış edən Universitetin rektoru Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhrəmov qeyd edib ki, Azərbaycan Respublikası dövlət bayrağı haqqında ilk hökumət qərarı 1918-ci il iyulun 24-də Azərbaycan Xalq Cümhuriyyəti dövründə verilib. Məhz Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 1990-cı ilin noyabrında müstəqilliyimizin əsas atributlarından olan üçrəngli bayrağımızın Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı olması barədə qərar qəbul edilib. Vurğulanıb ki, Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin 2014-cü il avqustun 22-sində imzaladığı sərəncam əsasən Naxçıvan şəhərində dövlət bayrağı meydanı və muzey yaradılıb. Qeyd edək ki, tələbələr tərəfindən çəkilən və Azərbaycanın dövlət bayrağını, rəmzlərini əks etdirən foto video əl işləri hər bir tələbə tərəfindən hərəsindən bir nümunə olmaqla təqdim edilib. Müsabiqəyə universitetin Instagram səhifəsində yerləşdirilmək üçün ümumilikdə 100 şəkil, 30-a yaxın video, 20-yə yaxın əl işi buraxılıb. Qaliblər 20 gün müddətində ən çox bəyənmə alan 10 yaradıcı iş arasında seçilib. Peşəkar münsiflərin rəyinə əsasən foto nominasiya üzrə menecment ixtisası üzrə 3-cü kurs tələbəsi Orxan Həsənov müsabiqənin qalibi olub. Mühasibat uçotu və audit ixtisası üzrə 1-ci kurs tələbəsi Əhməd Əhmədzadə 2-ci, Dövlət Bələdiyyəsi ixtisası üzrə 1-ci kurs tələbəsi Emil Allahverdiyev 3-cü yeri tutub. Dəmiryol nəqliyyatı və təsərrüfatı mühəndisliyi ixtisası üzrə 4-cü kurs tələbəsi Samir Abbasov video nominasiya üzrə qalib olub. Təhsildə qiymətləndirmə və monitorinq ixtisası üzrə 1-ci kurs magistrant Süməyyə İmanova 2-ci, kimya müəllimliyi ixtisası üzrə 4-cü kurs tələbəsi Əfruz Mərdanova, maliyyə işi ixtisası üzrə 1-ci kurs İranlı tələbə Moştaba Azam 3-cü yerə layiq görülüb. Əl işlərinin qiymətləndirilməsi zamanı tələbələrin şəxsi yaradıcılıq qabiliyyətləri, ideya, mövzu axtarışları əsas götürülüb. Dünya iqtisadiyyatı ixtisası üzrə Kamal Babazadə müsabiqənin qalibi olub. Memarlıq ixtisası üzrə 1-ci kurs tələbəsi İlahə Babayeva 2-ci, Azərbaycan dili və ədəbiyyatı müəllimliyi ixtisası üzrə 2-ci kurs tələbəsi İnci Qasım Rus dili ixtisası üzrə 3-cü kurs tələbəsi Fatma Babayeva 3-cü, Azərbaycan dili ixtisası üzrə 2-ci kurs magistrant Nuridə Məmmədova 4-cü olublar. Bu nominasiya üzrə həvəsləndirici yeri təsviri incəsənət tarixi və nəzəriyyəsi ixtisası üzrə 1-ci kurs magistrlar Həbib Allahverdiyev, Şəmsiyə Zalova tutublar. Tələbələr təhsildə onlar üçün yaradılan şəraitə görə minnətdar olmaqla bərabər bu cür tədbirlərin keçirilməsinin onların milli vətənpərvərlik, adət-ənənələrimizə, mədəniyyətimizə, incəsənətimizə hörmət ruhunda tərbiyə etmək, mədəni həyat tərzinin formalaşdırılması işinə kömək etmək, həmçinin ayrı-ayrı sahələr üzrə istedadlı gənclərin üzə çıxarılaraq onların qabiliyyətlərini inkişaf etdirməsinə dəstək vermək olduğunu bildirib. Rektor sonda tələbə gəncləri təbrik edib, bundan sonrakı müsabiqələrdə daha fəal olmağa çağırıb. Qaliblər Naxçıvan Dövlət Universitetinin diplom və pul mükafatı ilə təltif olunublar. Sadət Əliyeva, Nərmin Rəhimova, Yunus Allahverdiyev, UTV Xəbər. Naxçıvan Dövlət Universitetində keçirilən bilik yarışmalarının beynəlxalq tələbə həftəsi çərçivəsində yekun konfrans keçirilib.
Universitetin rektoru Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov 17 noyabrın Beynəlxalq Tələbə Günü olduğunu qeyd edərək, bu tarixin 1946-cı ildə Praqada Çex vətənpərvər tələbələrin il dönümünə həsr olunmuş Beynəlxalq Tələbələr Kongresində təsis edildiyini vurğulayıb, bayram kimi qeyd olunsa da faciəvi tarixi hadisə ilə bağlı olduğunu qeyd edib. Beynəlxalq Tələbə Həftəsi çərçivəsində keçirilən bilik yarışlarının əsas məqsədinin gənclərin intellektual səviyyəsinin yüksəldilməsi, asudə vaxtlarının səmərəli təşkil olduğu bildirilib. Rektor Cəzəşdə səmərəli elmi axtarışların aparılması, innovativ elmi nəticələrin əldə olunması baxımından bu cür tədbirlərin əhəmiyyətini vurğulayıb. Universitetin elmi katibi, riyaziyyat üzrə fəlsəfə doktoru dosent Məftun İsmailov, elm və təhsilin inteqrasiyası, tələbələrdə tədqiqatçılıq qabiliyyətinin formalaşdırılması adlı çıxışında, tələbələrin yaradıcılıq axtarışlarının qiymətləndirilməsində tələbə elmi cəmiyyət xətti ilə görülən tədqiqat işlərinin əhəmiyyətini bildirib. Elmi katib bu cür bilik yarışlarının keçirilməsinin əsas məqsədinin gənclərin cəmiyyətin sosial-iqtisadi, mədəni, mənəvi həyatında fəal iştirak etmək, öz innovativ potensialını üzə çıxarmaq, müasir informasiya-kommunikasiya texnologiyalarından səmərəli istifadə etmək olduğunu qeyd edib. Dövlət hüququ ixtisası üzrə 2-ci kurs magistrant Əziz Qasımov elmi əsərlərdə plagiatlar və qarşısının alınması mövzusunda özcə əsərinin müəllifliyinin qəsdən mənimsənilməsi və ya öz əsərində digərinin əsərindən istinadsız istifadəsi olduğunu bildirib. Səbəbləri isə internetin açıqlığı və alçatımlığı, asanlıqla rəqəmli mətnlərin surət çıxarılması ilə izah edilib. Sonda fakültələr arası bilik yarışmalarında fərqlənən tələbələr universitetin diplomu ilə təltif olunub. Sadət Əliyeva, Zərifə Sadiqzadə, Yunis Allahverdiyev, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Xəbərləri endu.edu.az saytına daxil olub YouTube kanalımızdan izləyə bilərsiniz. Sağ olun, sağlıqla qalın.